Yaşar müəllim, bəs Allah kimlərin duasını geri çevirməz? Elə bir insanlar varmı ki, Allah onların duasını geri çevirməz və onların duası daha tez qəbul olar? Bəli, var. Duanın gözəlliklərindən, yenə də bəzi məsələləri orada duanın gözəlliklərindən toxunarıq. Çünki suallarımız çoxdur, ona görə. O duanın bir neçə məsələlərini toxunarıq. Birinci, valideynin duası. Valideynin övladı duası. Valideynin övladına duası. Yəni, bir evlad çalışmadı, hər zaman valideyni sevindirsin. Xidmətində dursun, desin ki, ata mənə dua elə, ana mənə dua elə. Peyğəmbər deyir ki, valideynin duası geri çevrilməz. Ona görə də valideynləri də evladlar qəzəbləndirməkdən qoxmalıdır. Birdən valideyni əsəbləşdirərsən, sənə bəddua edər. Bəs bədduası keçirmi valideynin övladı? Əgər haqsız, haqlı yerədirsə keçər. Ona görə hətta valideynlər bu məsələdə biraz dözməlidirlər. Valideyn sənə haqsızlıq, evladın sənə haqsızlıq eləsə belə, səbr elə evladın üçün bəddua eləmə. Çünki Allah qəbul edir. Allah qəbul edir. Çünki valideyni Allah təala deyir ki, "Və qədə rabbuka əllə təbudu illə iyyə." Quran kəndə ayətlərə baxır. Rəbbiniz buyurdu ki, mənə ibadət edin, valideynə yaxşılıq edin. Allah təala özünə ibadəti hansı ayədə gəlirsə ki, mənə ibadət edin, mənə şərik qoşmayın, Quran kəndə ayələrə baxın. Rəbbiniz əmr buyurdu, dərhal sonuna gəlir, valideynə yaxşılıq edin. Bu, yüksək məqamda qeyd edir Allah təala. Nəyə görə? Valideynin... Nə qədər mərtəbəsi, mərtəbəsi yüksək. Valideynin, əgər valideyn haqqında danışmağa, Peyğəmbərimiz ayətlər, hədislərə danışmağa başlasa, bəlkə vaxt tapa bilməri. O qədər Allah təala bizdən çox valideynlərimizə dəyər verir. Bəlkə evladlar, biz onun o dəyərini anlamırıq. Özünə ibadətdən sonra qeyd etməsi nə deməkdir? Yəni, mənə ibadət nə qədər vacib olduğu kimi, valideynin də xidmətinə o qədər vacibdir və deyir ki, valideynin, valideynin evladına duası. Və bir də bəddua etməkdən qorxmalıdır valideynlər. Bəzən olur ki, dillərinə düşüb, Allah səni bədbəx eləsin, baxt, sən öləsən, bəxtin qara olsun. Valideyn bundan da qorxmalıdır. Allah da əlbəttə haqsız duaları qəbul etməz. Amma ki, valideyn dilinə belə diqqət etməlidir. Baxın, salihlərin həyatına baxanda valideynə evladı incisə belə deyərdilər ki, Allah səni islah eləsin. Allah səni gözəl evlad eləsin. Hirsli anda bunu demək lazım. Hətta mən qısa olaraq qeyd edeyim, yəni bir gözəllik üçün deyim. Məsəl üçün, həccə gedənlər bilirlər, Kəbədə imam var, adı Sudə istəyən, çox gözəl qiraəti var. Çox gözəl qiraəti var. Elə gözəl ki, nə qədər Kəbədə imam da gəlsə, onun kimi sevilmir bu insan. Nəyə görə sevilir? Onun haqqında deyir ki, anası 18 il ona dua eləyib. Uşaq vaxtdan şululuq eləyəndə, dəcəl eləyəndə deyirmiş, Allah səni Kəbəni imam eləsin. Allah təala duasını qəbul edib. 18 il dilindən düşürməyib. Çox Kəbədə imamlıq eləyənlər var. Onu kimi sevilən yoxdur. Nəyə görə? Hamısı nədir? Valideynin duası. Valideynin duası dəhşət bir şeydir. Amma valideynin üzünə ağılmaq, valideynə yəni əziyyət vermək də bəddua edərsə, baxın, salihlərdən birisi deyir ki, mənim qardaşım çox əziyyət verirdi valideynimə. Valideynimə çox əziyyət verirdi. O qədər qonum-qonşu, ictimaiyyətdən bezmişdi ki, valideyn dözmədi bir gün deyir, ona bəddua elədi. Allah sənin canını alsın. Biraz vaxt keçdi deyir, qardaşım dəyişdi, namaza başladı, meçidə gəldi, ibadət elədi, əxlaqı düzəldi. Amma 6-7 ay sonra deyir, tövbə eləyəndən sonra 6 ay tövbəsini, yenə valideynin o duasına görədir, tövbə qapısını açdı deyir, tövbə elə yaxşı insan oldu, bir gün deyir, qəzada öldü deyir. Allah da yenə valideynin duasını qəbul etdi deyir. Nə qədər ehtiyatlı olmalı. Ona görə də ehtiyatlı olmalıdır və valideynlər də çalışmalıdır ki, hər zaman evlatları üçün eynəsinlər. Və həmçinin rədd olunmaz dua nədir? Məzlumun duası. Məzlum. Yəni kiməsə zülm edərsənsə, zülmə məruz onun duasından qorxun deyir Peyğəmbər. Vattaqi da'vatal məzlum. Məzlumun duasından qorxun. Çünki onun duası ilə Allah arasında heç bir pərdə yoxdur. Allah təala deyir ki, "Və izzəti və cəlali." Məzlum üçün deyir Allah təala, səslənir. İzzətimə, cəlalıma, ucalıma and olsun, deyir. Mən sənə yardım edəcəm. Altan eyni, yenə də neyni zalıma möhlət verir ki, tövbə etsin. O zülmündən dönsün. İnna Allah yumhilu və lə yuhmil. Allah təala möhlət verir, amma unutmaz. Hər kəsin möhlət vaxtı var. Fə izə əxəzəhu lə yətruku. Amma o möhlət vaxtı bitdisə, möhlət vaxtını biz bilmirik nə vaxtı. Onun ki, insan eləmədi, dərhal tövbə etmədi. Amma deyir, o möhlət vaxtı bitdisə, fə izə əxəzəhu lə yətruku. Amma yapışdısa tərk etməz. Məhv olub gedər insan. Bəlalarla, müsibətlərlə. Ona nə deyir hətta deyir, hədis-i şərif Peyğəmbərimiz s.ə.v. Deyir ki, məzlumun duası bilirsiniz nəyə bənzədir Peyğəmbərimiz s.ə.v. Bir tonqala bənzədir. Tonqal qalıyıblar, orada necə qığılcımlar qalxmır, atəş yüksələndə. Deyir, məzlumun duası deyir, şəraratun deyir, o qığılcımlar kimi deyir, səmaya yüksələr. Məzlumlar, insanlar var, hamısı sonunda məhv olub. Hələ bu dünyada məhv olub. Bəs axirət əzabı? O dəhşətdir. Ona görə məzlumun duası nədir qorxan? Həmçinin müsafirin duası.
Qonağın duası. Müsafir yox, səfərdə olan. Səfərə çıxmısan. Bəli. Çünki səfər özü məşəqqət var, əziyyət var. Neylə? Çoxlu-çoxlu dualar elə. Müsafirin nədir? Duası qəbuldur. Valideynin duası haqqında qısa bir söz deyim. Salihlərdən biri deyir ki, Allah Taala deyir, mənim bütün dualarımı qəbul eləyir. Deyir, necə dualarımı qəbul eləyir? Deyir, evdə bir dənə deyir, acuz. Deyir, acuz yəni yaşlı deyir, anam var deyir. Deyir, nə zaman deyir, sıxıntıya düşdüm deyir, bilirəm ki, mənim üçün dua eləyir, düşdüm-düşmədim deyir. O deyir, duanı deyir, göz yaşları ilə yazır deyir məktuba, göndərir səmanın 7-ci qatına, dərhal cavabı gəlir. Yəni, dərhal atan duanı qəbul eləyir. Belə təsəvvür eləyir, yəni. Yəni, hər zaman duası qəbuldur. Nə qədər təsirlidir, yəni. Təsirlidir, valideynin duası. Deyir, göz yaşları ilə yazır deyir məktubu deyir, onu gözəl anlatır. Belə ifadə edir. İfadə edir, göndərir səmanın 7-ci qatına deyir, dərhal cavabı gəlir.